Qasiyev İbrahim Hacı Hümmətoğlu 25 oktyabr 1972-ci ildə Qax rayonunun Cüdüllü kəndində anadan olmuşdur. İbtidai məktəbi Doğma kəndində, orta məktəbi isə Marsan kəndində oxumuşdur. Daha sonra Səməd Vurğun adına savxozda fəhlə işləmişdir. 1990-cı ildə Ukraynada hərbi xidmətə çağırılmışdır. Lakin 1992-ci ildə Azərbaycanın milli ordusuna çağırılmışdır. İbrahim Xasiyev Laçın dəhlizində düşmənə qarşı bir sıra döyüşlərdə iştirak etmiş, sonra Kəlbəcərə göndərilmişdir. Burada yaralanan İbrahim müalicədən sonra öz taburuna Laçına göndərilmişdir. İbrahim 28 sentyabr 1992-ci ildə snayper gülləsinə tuş gələrək şəhid olmuşdur. İbrahim Xasiyev Doğma kəndində dəfn olunmuşdur. Cüdüllü kənd orta məktəbinə onun adı verilmişdir. Şəhidlərimizi unutmayaq, unutdurmayaq.